xahiş edirəm səni. Rəsulov İsmail. Ay, xahiş edirəm səni, durdur. Buyur, xahiş edirəm. Mustafa Nihat. Əsgərli Famil. Gəl, ay maşallah, maşallah. Təbrik edirəm səni. Təbrik edirəm. Rızvalı Subhan. Kəlbiyevə Xədicə. Hə, rəqs edən qız. Ay, maşallah. Məlikzadə Məlik. Zəkiyev Ruslan. Ruslan. Qasımzadə Qasım. Gələ bilərsən. Əliyevə Elnarə. Gəlirəm səni. Maşallah. Kesinlikle. Nəzərli Kənan. Kənan Bulan. Maşallah. Mircəzadə Hüseyin. Hər birinizi təbrik edirəm. Gələcəkdə inşallah bundan da böyük uğurlar nailiyyətə qədər. Çox sağ olun. Sizə isə əzizli qanunlarınızda Allah razı olsun. Sağ olun. Belə fidanlar sizin üçün tərbiyə edir. Mən də bilirəm. Zəhmətə ilişmək, həqiqətə gəldə inşaatınızın daha da möhkəm olmasını xəbər edirəm. Çox sağ olun. Təşəkkürlər sizə. Çox sağ olun. Nədir? Çox sağ olun. Bir şey demək istəyirəm. Bu tədbir son bir ay içərisində hər şeyə gəldi. Yəni gözlənilmədən oldu. Uşaqlar sakin, uşaqlar gözlənilmədən oldu. Yəni həqiqətən də deyərdim mənim qədər əziyyət çəkən yəni bütün valideynlərin əməyi oldu. Amma mən bir valideynin əməyini dəyərləndirmək istəyirəm. Yəni dəyərləndirməsi haqsızda olar. İcazənizsə İsrafilova Ayten valideynimizi göstərdiyi bütün təşəbbüslərə, dəstəyə görə təşəkkür etmək istəyirəm. Alqışı ya valideynim. Hər birinizə təşəkkür edirəm. Sizin yanınızda da təşəkkür edirəm.